Mən analiz vermədən insulin direncimin olub-olmadığını necə bilə bilərəm? Hansı əlamətlər bədənimdə insulin direncinin olduğundan xəbər verir? Mən bu haqda danışarkən siz də videonu yadda saxlamağı və üstəgəl işarəsindən mənim kanalımı izləməyi unutmayın. İnsulin direncinin çox tez-tez görünən əlamətlərindən biri artıq çəkilərin olmasıdır. Yəni, yağların abdominal bölgədə, yəni qarın və bel bölgəsində yığılmasıdır. Bu, sizdə insulin direncinin ola biləcəyindən xəbər verən birinci əlamətdir. İkinci əlamət xroniki yorğunluqdur. Siz nə qədər yatsanız da, nə qədər dincəlsəniz də yenə yorğunsuz və yenə də yorğunsuz. Əgər sizin dəriniz tez-tez səpirsə və qurudursa, artıq çəkilərin və xroniki yorğunluğun fonunda sizdə insulin direncinin ola biləcəyindən xəbər verə bilər. İnsulin direncinin daha bir əlamətindən biri daxili orqanlarda yaranan kistalardır. Əgər siz özünüzdə bu əlamətləri görürsünüzsə, endokrinoloqa müraciət eləməyinizi məsləhət görərdim.